Salam, hörmətli tamaşaçılar, xoş gördük hamınızı. Ekran qarşısında əyləşən izləyicilərimiz, bugün sizi xoş bir mərama şərik olmağa çağıracaq. Xalq artisti Miri Yusif və biz hamılıqla sizə gözəl bir gecə, həm də xeyirə vəsili olacaq bir gecə təqdim etməyə hazırıq. Beləliklə, xanımlar və cənablar, Yaşat Xeyriyyə konsertinə start veririk. Vətən müharibəsi zamanı biz bir yumruq olmağı bacararaq Ali Başkomandanın əmri, xalqın qələbəyə inamı ilə zəfər çaldıq. Bəli, istər 1-ci Qarabağ müharibəsində, istərsə də 2-ci Qarabağ savaşında, ümumiyyətlə vətən müharibəsində şəhidlərimiz bu həyata vida deyərək bizi yaşatdılar. Amma qəlblərimizə köçən bu mərd igidlərin, eləcə də qazilərimizin qarşısında bizim bir vəfa borcumuz var. Biz bir məqamı da nəzərinizə çatdıraq. Konsert boyu ekranda Yaşat Fonduna SMS vasitəsilə ianə etmək arzusunda olanlar bütün mobil operatorlardan 8110 qısa nömrəsinə SMS göndərməklə fonda 1 AZN-dən 50 AZN-ə qədər ianə edə bilər. SMS mətnində 1, 3, 5, 10, 20, 50 rəqəmlərini yazmaqla müvafiq olaraq 1, 3, 5, 10, 20 və 50 AZN ianə etmək mümkündür. Hörmətli tamaşaçılar, səhniyə xalq artisti Miri Yusifi dəvət edirik. Sizə xoş seyirlər diləyir və hamınızı aktiv olmağa çağırırıq. Necə qaranlıq, necə sükut var, bura kölgələr ölkəsi. Bura öz dünyam, bura çox viran, bura çağırmam hər kəsi. Bəlkə bir gün yenə mən qayıdaram, ötən günlər limanına. Oradan yuxu vaqonda gəlib öpüb oyadaram. Mən küləyəm, mən küləyəm. Mən özgəyəm, məni saxlama, məni saxlama. Cənnətdə qovulmuş şeytanım, məni qınanma, məni qınanma. Mən küləyəm, mən küləyəm, məni sınanma, məni sınanma. Səsinin qəmli notlarınsan, sən bunun anla. Səmalar açılmış qanadınsan, yarınlarsan. Yarınlarsan. Gönülsüz gəmli otlarınsan.
Bugün hər birimiz cəm olub, müharibədən sonraki dönəmdə yaranan bütün çətinlikləri bir yerdə dəf etməliyik. Vətən uğrunda, bütün Azərbaycanın rifahı, gələcək nəsillərin azad və xoşbəxtliyi yolunda birgə addımlamalıyıq. Unutmayaq ki, şəhidlərimizin əzizlərinə, qazilərimizə ən çətin anda arxadayaq olmaq hamımızın borcudur. Bir də unutmayaq ki, onlar vətən yaşasın deyib, canlarını, sevinclərini, arzularını, sağlamlıqlarını, həyatlarını bir an belə düşünmədən fəda edənlər özlərini atəşə, oda alova atanlar oldu. İndi isə hər kəsin onların yanında olmaq zamanıdır. Bitsin bu kabus sevgili, harda olsam bir anlık dön geri beni ayır. Var mısan ya yok musan, baharından korkmusan, bu mahnının sözleri bize ayır. Gülen gözler gördü ve dözmedi, ölerim demiştim ama ölmedim. Sen yanım kiçi biri kıvılcım, ne bileydin sana hüküz nedir? Kalbim parça parça yere dağılmış, deme bulutsuz yağış yağırmış. Ben senle göylere uçardım, sensizlik gör nece ağırmış. Bir gün unudur, insan alışır hasreti bile dözebilse. Barışır, yokluğla olanları görebilse fikri. Karışır, hayalından öz döndürebilse bir gün unudur insan. Bir gün unudur insan, alışır hasreti bile dözebilse. Barışır, yokluğla olanları görebilse fikri. Karışır, hayalından öz döndürebilse bir gün unudur. İnsan bir gün bitsin bu kabus sevgili. Harda olsam bir anlık dön geri beni ayır. Var mısan ya yok musan, baharından korkmusan, bu mahnının sözleri bize ayır. Gülen gözler gördü ve dözmedi, ölerim demiştim ama ölmedim. Sen yanım kiçi biri kıvılcım, ne bileydin sana hüküz nedir? Kalbim parça parça yere dağılmış, deme bulutsuz yağış yağırmış. Ben senle göylere uçardım, sensizlik gör nece ağırmış. Bir gün unudur, insan alışır hasrete bile dözebilse. Barışır, yokluğla olanları görebilse fikri. Karışır, hayalından öz döndürebilse bir gün unudur insan. Bir gün unudur insan, alışır hasreti bile dözebilse. Barışır, yokluğla olanları görebilse fikri. Karışır, hayalından öz döndürebilse bir gün unudur insan. Bir gün. Bizim üçün vuruşdular. Biz hər birimiz qazanılan qələbəyə görə bu qəhrəman oğullara borçluyuq. Qazilərimizə, şəhidlərimizin əzizlərinə can yandırmağımız elə vətənə verdiyimiz borcdur.
Əsl insan bu dünyaya təkcə yaşamaq üçün deyil, həm də yaşatmaq üçün gəlir. Bir ömürdə 1000 ömrü yaşada bilənlər isə bu dünyada əbədilik qazananlardır. Azərbaycan xalqı vətən müharibəsinin ilk günlərindən əskərinin yanında oldu. İstər ruhu ilə, istərsə də maddi yardımları ilə. Vətənə ürəyinin gözü ilə baxanlar üçün vətən əskər ürəyindən başlayır, dedilər. Elə o anda bu qəlblər eyni anda döyündü. Elə bu döyüntülər susmasın, yaşasın deyə, o döyüntüləri yaşadaq deyə Yaşat Fondu yaradıldı. Yaşat, Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi uğrunda yaralananların və şəhid ailələrinin təminatına dəstək fondudur. Hörmətli tamaşaçılar, biz də sizi aşağıda gördüyünüz 8110 qısa nömrəsinə SMS göndərməklə fonda 1 AZN-dən 50 AZN-ə dək iyanə etməyə çağırırıq. Konsertimiz isə davam edir. Fikirlər pul çolsun, yox olsun, bir də dönməsin. İstə göylərdən qoy mələkdən keçib yanmasın. İstə gümanım zən etsin, yaşasın, bir də sanmasın. İstə gözlərdən kör olsun, kibrilər daşa dönsün. İstə qulaqlar kar olsun, həmkarlardan uzaq olsun. İstə sevgidən qoyanım kimi düz vaxtında gəlsin. Yetər ki sən səbir istə, diz üstə çök və özdür istə.
Cəbhəyə yollanan məktublar da əsgərlərimizə ruh verdi. Hər zaman onların yanında olduğumuzu yazdıq bu məktublarda. Bəzən ünvanlı, bəzən ünvansız yazdıq bu məktubları. Amma bir ünvan da var idi axı, Azərbaycan əsgəri. Yaşat bizi, qələbə müjdəsi ver dedik o əsgərlərə. Bizi naümid qoymayan əsgərləri ümitsiz qoymağa haqqımız varmı? Bugün o deyir bizə, ruhuyla, canıyla. Yaşat məni. Məndən sonra sən qalsan, davam gözəldir. Gözlər yağışla dolsa, demək, özəldir. Bizim bu saf sevgimiz ölümdən də əzəldir. Bəli, əziz tamaşaçılar, Qarabağ sevdası, vətən sevgisi ölümdən də əzəldir. Yaxdı ömürdə bəhtan elə bəhrandı Yaxdı ömürdə san hər şey dağlandı Sənsizlə boş qalmışam Səninlə yorulmuşam Heç vaxt oyanmayan hal O da oyandı Məndən sonra sən qalmışam Davam gözəldi Gözlər yağışla dolsa Demək özəldi İllərin yorğunu yav Sırların yorğanı yav Bizim bu saf eşkimiz Ölümdən əzəldi Sözümə inan, baran sözümə inan Sözümdə nə quş var, nə də kilan Sözümə inan, balan Sözümə inan Sözümə inan, balan sözümə inan Qanadları yalvaran, dörəni bir an Sözümə inan, balan Sözümə inan İman Sirdaşıyam ömrüm tufandı Gümanla həm yaşlıyam gözüm dumandı Kölgə ilə dostlaşmışam Döngəyə qoşulmuşam Tənhalıq sərhədində qoyum səhərdi Orada sanay verdişim Sözümə inan, balam, sözümə inan Sözümdə nə quş var, nə də kilan Sözümə inan, balam Sözümə inan Sözümə inan, balam, sözümə inan Qanadları yalvaran, dövrəni viran Sözümə inan, balam Sözümə inan Thank you.
Yaşat Həmrəyliyin yeni ünvanıdır. Həmrəyliyimizi yardıma çevirən real və əl çatan ünvandır. Bu fond bizə vətəndaşlıq borcumuzu yerinə yetirməkdə böyük imkanlar yaradır. 8110 nömrəsinə SMS göndərərək hamılıqla vətənə olan borcumuzu az da olsa ödəyə bilərik. Yaşat fondu bütün dünya Azərbaycanlıların fondudur. Yaxında və uzaqda yaşamasından asılı olmayaraq, qəlbi Azərbaycan sevgisi ilə döyünən hər kəsin. Fərq etməz, siz Yaşat fonduna kiçik yoxsa böyük məbləğdə iyanə edəcəksiniz. Əsas məramınız, misiyanız möhtəşəm olacaq. Bu yurdu yaşadanları yaşadacaq. Səmanı qarış-qarış Bahara yayı caladıq payıza qış İlələr bizə tanış Mən susuram, sən danış Bəzən bir sözü əvəz edər bir baxış Mələk ol iblisin əleyhinə yarış Qismətinlə barış Tufanda mən dənizəm, sən qayıq Səydə qalmışdıq ayıq Fırtına bir tənə kimi biz buradayıq Hələ yaxındayıq Anlamsız davam edir tamaşa Dost ola bilərik savaşa, savaşa Bizi bizdən başqa kimsə düşməz başa Həyatını yaşa Mən kimləyəm sən yalnız Salaq ocağı Qəlbin oduyla yandırdır bu ocağı Bürüdü saf hisslərin səssiz sorağı Yaxını uzağı Ay, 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 gecələr ay ışığı Sevginlə düşərdi göllərdən aşağı Sən dünyanın ən böyük dəcəl uşağı Ömrümün qonağı Tək sənsən bu günün sabahı Keçmiş arzuların ümidi pənahı Sən olmasan ürək kimi sevər axı Etmə bu günahı Anlamsız davam edir tamaşa Dost ola bilərik savaşa, savaşa Bizi bizdən başqa kimsə düşməz başa Həyatını yaşa Biz sizə görə şəkillərimizi bayrağa bürüdük. Siz bizə görə özünüzü bayrağa bürüdünüz. Torpaqlarımızın hər millimetrinə görə içdiyimiz Hər damla suya görə, yediyimiz hər çörəyə görə sizə borcluyuq. Şəhidlər ölməz, vətən bölünməz. Xatirə. Thank you.
Necə sabahları açdıq, bilsən necə darıxmışam tənha. Qalıb Bakı küləkləri hərdən, xatirələr boğar məni bizdən. Nə qalacaq ki geriyə, unutmaq olmur deniyə, sənsiz bu ömrüm neynirəm. Güllər solar, ətri qalar əllərimizdə, nəğmə gedər sətri qalar dillərimizdə. Soyuq məzar tək mi qalar, insan ölər şəkli qalar, amma şəkilləri olur bucaqlama. Güllər solar, ətri qalar əllərimizdə, nəğmə gedər sətri qalar dillərimizdə. Soyuq məzar tək mi qalar, insan ölər şəkli qalar, amma şəkilləri olur bucaqlama. Atacan, mən səni məyus etmərəm. İlk yaşımda güclü əllər göylərə atar. Öpürəm yorğun əllərindən, ay ata. Əsir etmədi məni bu zalım dünya. Atacan, mən səninləyəm, sonacan. Vətən müharibəsində nələrə şahid olmadıq? 30 il sonra atalarının intiqamını almaq üçün cəbhəyə yollanan oğulları da, ataları ilə birgə döyüşən oğulları da gördük. Azərbaycan xalqı da
her zaman kahraman oğullarının yanında olacak. Bocalma dayan, atacağım bil kim ben seni,
məyus etmərəm. Bil ki, mən səni məyus etmərəm. İlk yaşımda güclü əllər göylərə atar. Öpürəm yorğun əlləri viayata. Əsir etmədi məni bu zalim dünya. Atacan, mən səninləyəm sonacan. İlk yaşımda güclü əllər göylər atar. Öpürəm yorğun əllərini hayata. Əsir etmədi məni bu zalım dünya. Atacan, mən səninləyəm sonacan. Salamata göz yaşlarım doyma aha. İller düzüldükçe bir ince sapa. Kimi ala kimi sata bu dövran. Bil ki hayata min cezbe kapa. Atacağım bil ki ben seni mayus etmerem. Mən səni məyus etmərəm. İlk yaşımda güclü əllər göylərə atar. Öpürəm yorğun əlləri viayata. Əsir etmədi məni bu zalım dünya. Atacan, mən səninləyəm sonacan. İlk yaşımda güclü əllər göylərə atar. Öpürəm yorğun əllərini hayata. Əsir etmədi məni bu zalım dünya. Atacan, mən səninləyəm sonacan. Neçə-neçə qəhrəmanlıq dastanı yazdılar. Nağıl deyil, əsil həyat hekayələridir bunlar. Ağla gəlməz hekayələr. İnsanı riqqətə gətirən ən ülvü eşq, vətən eşqi. Bugün onların çoxu elə bir zirvədədir ki, o zirvəyə ucalmaq hər kəsə qismət olmaz. Amma onlardan bizə bu hekayələr qaldı. Misafir olup ruhum aniden kalbine itip mesafeler hisleri aparıp derine. Sevinçten gözler dolu dolaşır sözleri. Bu eşk mükafat olur ebedi sahibine. Cana nece hapur bu sevgimiz, o bizim en değerli vergimiz. İnan bu can her an sana kurban. Cana nece hapur bu sevgimiz, o bizim en değerli vergimiz. İnan bu can her an sana kurban.
Tesadüf reylerimiz kucaklaşır. Derhal problemlerimiz uzaklaşır. Sevinir döntüler saf uşak kimi. O an karanlıklar ışıklaşır. Cana nece hamur bu sevgimiz. O bizim en değerli vergimiz. İnan bu can her an sana kurban. Cana nece hamur bu sevgimiz. O bizim en değerli vergimiz. İnan bu can her an sana kurban. Yardımların mənəvi dəyərləri də çox böyükdür. Müharibədə iştirak edə bilməyən insanlar, böyük qələbəni bizə canları bahasına yaşadanlara dəstək olmaqla öz mənəvi, müqəddəs borclarını yerinə yetirə biləcəklər. Əziz dostlar, siz öz ianələrinizi etməklə şəhid ailələrinin, qazilərimizin müalicəsində, onlara psixoloji yardım məsələlərində, kredit borclarının bağlanması, mənzil şəraitinin yaxşılaşdırılması, təhsil problemlərinin həlli və digər sosial problemlərin həllində yaxından iştirak edəcəksiniz. Arzular qatar qatar insan sərnişi. Dəyişə bilməz qoca dünya vərdişi. Gələcək üçün addım atarsan yarıda qalar işi. Bugününü yaşa, keçmişini düşün. İnsanla qaradaş qalar, hicran çaça bilmez yaranan insan çaş baş kalan. Hayat abadı insan ömür gedir. Ne garip adı bir ömür gedir. Son kederini damalarıyla bölür gedir. Hayat abadı insan ömür. Bir ömür gedir. Son kaderini damalarıyla bölür gedir. İnsan o bölür gedir. İnsan o ölür gedir. Gel çokların hardan hara. Derd yağış kimi yağar hiç vermez zarar. Nefesimde var ölüm etri, yüreği para para. Geçmişi solun geleceği kara. İnsanla qaradaş qalar, hicranla gözə yaş qalar.
boş açabilmez yaranan insan çarşbaş kalan. Hayat ebedi, insan ömür gedir. Ne garip adı bir ömür gedir. Son kederini damalar ile bölür gedir. İnsan ömür gedir, ne garibedi bir ömür gedir. Son kederini damalarıyla bölür gedir. İnsan Mən əllərimle bağladım gözlərini. Mən axtardım və tapmadım bu dərini. Və sonra çırpıb yerə qan dizlərimi. Bürüsün gözlərimi sən daxili cəhənnəmin. Dözə bilsədin sənsiz boş əfsanələr. Günah nə səndə məndə nə zamanada. Günah nə şeytanın nə tanrının anla. Sadəcə belədir tale ölməlidir pərvanallar. Biz səv zamanda məkanda doğulmuşlar. Sürünür ilanlar və bax uçur quşlar. Bizdə ayaqları yerdən özürmüşlər. Nə çaynaqlarımız uzun nə də ki var. İki dişlər sən çəkdiyin rəsimdəki qərib dünya. Mənim yazdıqlarım şehirdəki mənna. Sənin tapdığın tanrı nə qədər gözəl. Mən isə axtarıram hələ də ruhum dolaşır tənha. Mən isə axtarıram, hələ də ruhum dolaşır tənha. Mən bağladım içimdə şər hisslərimi. Mən gizlətdim hər kəsdən od gözlərimi. Mən istədim olmalı insan və sən. Qəbul edəsən məni və aşça sevəsən. Yəqin töküdücəz səmadan yerə bombalar. Mən topladım gözyaşlarını torpaqdan. Mən ağladım körpəsini itirən anayla. İçim doldum nifrətlə oldum qəddar insan. Biz səhv zamanda məkanda doğulmuşlar. Uça bildiyimizi bilməyən quşlar. Və ağrılarımıza öyrəşib bəddən. Dəysin qamçılar kürəyimizə bizlərə xoşdu. Yalnız sənlə bitə bilər qaranlıq. Minlərdə ölmüş ümidlər və azadlıq. Sənin gözlərinə baxdım və anladım. Bəsdir bu qədər dərd saxlayırım baxdım. Çıxar qəfəsdən ruhum tək və xəstə. Bir baxışınla gəl xilas et məni. Gəl məni qurtar ölümdən. Məni çıxar qəfəsdən ruhum tək və xəstə. Bir baxışınla gəl xilas et məni. Gəl məni qurtar ölümdən. Məni çıxar qəfəsdən ruhum tək və xəstə. Bir baxışınla gəl xilas et məni. Gəl məni qurtar ölümdən.
qəfəsdə Ruhum tək və xəstə bir baxışımla gəl Xilas et məni Xilas et məni Yaşat insanların şuurunu, həyata baxışını yeniləyəcək. İnsanlar əmin olacaqlar ki, vətən yolunda vuruşan igidlərə, ailələrə tükənməz qayğı var. Bu fond insanları doğmalaşdıracaq. Milli oyanış və milli qürur hissini daha da mükəmməl və möhtəşəm edəcək. Əsas olan məbləğin azlığı ya çoxluğu deyil. Əsas olan bu işdə iştirak edib vətəndaş mövqeyini ortaya qoymaqdır. Şad günüm Arzuları söndürdüm Üfürü söndürdüm Şam kimi Şam kimim Bugün senin ad günüm Günüm sensiz berbat günüm Geçir saat 12'ni Tebrik edirem Yad kimi Yad yad kimi Gözlerimi yaşar da Mən yollarında avare Bu üreği yalnız sana etmiştim havale Bir sonu var bu ehvalatı Seni sərf ettiğim her saati Senle geçen geçmiş hayatı Ad gününe hediyem olsun Bugün senin ad günün Bugün senin şad günün Arzuları söndürdüm, üfürüm Söndürdüm şam kimi, şam kimi Bugün senin ad günüm Günüm sensiz berbat günüm Geçir saat 12'ni Tebrik edirem yad kimi, yad yad kimi Yoxdur məndə bədniyyət, qərarımda qətiyyəm Geri dönmə qətiyyəm Budur verdiyin dəyər Gördüm kim nəyə dəyər Ürək sənsiz göynəyər, mənsiz görsə nə deyər Səni mənlə görənlər Bir sonu var bu əhvalatın Səni sərf etdiyim hər saatın Sənlə keçən geçmiş həyatı Ad gününə hədiyəm olsun Bugün sənin ad günün Bugün sənin şad günün Arzuları söndürdüm üfürüm Söndürdüm şam kimi, şam kimi Bugün sənin ad günün Günüm sənsiz bərbat günüm Geçir saat 12'ni Təbrik edirəm yad kimi, yad, yad kimi
Yaşat bizim birliğimizin rəmzidir. Xeyrxahlığın, insanlığın, vətənpərvərliyin rəmzidir. Yaşadın fəaliyyəti Qarabağımızın bulaqları qədər şəffaf olacaq ki, bu da bizim bir-birimizə etibarımızı, inamımızı artıracaq. Xəbərin var mı de heç? Arxaya bax, bir ömür ötdü. Dostum, Qarabağa kimlər gəldi, kimlər getdi? Dostum, heç olubmu ki, haqsızlığın önündə sadəcə sustun? Bəli, onlar haqsızlıq önündə sadəcə susa bilmədilər. Bizim haqq davamızda qəhrəmancasına qalib oldular. Onları unuda bilərikmi heç? Yox, dostum, onlar heç vaxt unudulmur, heç vaxt yaddan çıxmır. Baş götürüb qaçmaq arzın Heç olubmu söyləmisən əlvida De olubmu quş alıb səmalara uçmaq arzın De olubmu tək qalmısan dünyada Gözlərimdə Sənə danışım dərdlərindən məni dinlə Ol mənə həm də dostum Heç olubmu haqsızlığın önündə sadəcə sustum Heç olubmu keçmişim boz vərəqlərini pozdum Xəbərində varmı heç arxaya bax bir ömür ötdü Dostum ona kimlər gəlib Heç olubmu haqsızlığın önündə sadəcə sustum Heç olubmu keçmişim boz vərəqlərini pozdum Xəbərində varmı heç arxaya bax bir ömür ötdü Dostum, ora kimlər gəlib, kimlər getdi Danışın dertlerinden beni dinle Ol bana hem de dostum Heç olubmu haksızlığın önünde sadece sustum Heç olubmu geçmişin boz vereklerini Haberinde var mı hiç arkaya bak bir ömür öttüm Heç olubmu keçmişim boz vərəqlərini pozdum
Yardımseverlik, xeyirxahlıq Azərbaycan xalqının ən gözəl milli dəyəridir. Biz heç zaman çətinə, dara düşəndə qayğını əsirgəmədik. Vətən dara düşəndə də vətən oğlunun yanında olmağı bacardıq və bu gün də bacarırıq. Biz döyüşlərdə xalqın ruhunu gördük. Ordusuna, dövlətinə güvənini gördük. Hər kəs, cavan da, yaşlı da, böyük də, uşaq da, imkanlı da, kasıb da malını, pulunu vətənindən əsirgəmədi. Nənə və babalarımız öz təqaüdləri, balaca balalarımız öz kiçik arzuları üçün yığdıqları pulları ilə ordumuza, əskərimizə yardım etdi. Daha böyük arzular üçün, qələbə üçün, Qarabağlı Azərbaycan üçün. Ağlayan, ağlayanla birlikte Qarabağda qaralar bağlayanla birlikte
Bizi başı uca edən insanları yaşatmaq şərəf hekayəmizdir. Şəhidlərimizin əzizləri üçün narahat olan ruhlarına ehtiramımız, qazilərimizə sədaqətimizdir. Biz nə qədər yaxşılıq ediriksə, bir o qədər güclü oluruq. Bir insan olaraq, bir millət olaraq. Odur ki, yaxşılıq etməyə tələsin. Mən Qarabağam, Azərbaycanam, üç rəngli bayrağam, ulduzam, ayam. Biz qayıdırıq, dünyaya olsun bəyan. Qarabağ bizimdir, Ali Baş Komandan. Ali Baş Komandan kimi əmr verdim ki, Azərbaycan əskəri irəli, torpağımızı azad etməliyik. Qarabağ Azərbaycandır.